Abşeron'un en büyük palçıq vulkanlarından birinin püskürməsi nəticəsində yer səthinə 10 hektara yaxın Brekçiya çıxıb. Bu rəqəmi alimlər hadisə yerində apardıqları ilkin müşahidələrə əsasən açıqlayıblar. Qaradağ rayonu ərazisində püskürən Otman Bozdağ vulkanına artıq ilkin vizual baxış keçirilib. Azərbaycan Milli Elmlər Akademiyası mütəxəssisləri bugün vulkanla bağlı digər qiymətləndirmə və ölçmə işləri aparacaqlar. Qaradağda püskürən vulkan dünyanın ən böyük palçıq vulkanlarındandır. Sayca qeydə alınmış 9-cu püskürmə hadisəsidir ki, biz bugün bu püskürmə hadisəsi baş vermişdir. Palçıq vulkanı püskürməsi 2 fazada baş vermişdir. Birinci faza təqribən saat 12-15 radələrində, ikinci faza isə 14-12 radələrində baş vermişdir və aparılan tədqiqatlar nəticəsində vizual müşahidələr göstərmişdir ki, ikinci faza daha qüvvətli partlayışla baş vermiş bir püskürmə kimi qeydə alınmışdır. Palçıq vulkanı püskürərkən yer səthinə qalxan alovun hündürlüyü təqribən 270-300 metr hündürlükdə olmuşdur. Ümumiyyətlə, vizual baxış zamanı qeydə alınmışdır ki, palçıq vulkanı püskürərkən ətraf ərazilərdə yanma hadisəsi baş vermişdir. Ot örtüyü, landşaft örtüyü yanmışdır. Bundan başqa palçıq vulkanının krater sahəsindən qərbə və cənuba doğru eyni 3-5 metr uzunluğu kilometrlərlə uzanan dərin çatdır əmələ gəlmişdir. Vizual baxış nəticəsində biz təqribən palçıq vulkanının yer səthinə çıxartdığı brekçanın həcmini 10 hektar ərazi həcmində əhatə edir.